Dərslərin mövcud pandemiya şəraitində ənənəvi qaydada keçirilməsi ilə bağlı hər hansı qərar qəbul edilməyib. Təhsil Nazirliyindən məsələyə münasibət bildirərkən qeyd olunub ki, bununla bağlı qərarın verilməsi Nazirlər Kabineti yanında operativ qərargahdan asılıdır. Artıq 10 aydakı şagirdlər müəllimlərlə canlı ünsiyyətdə deyil və bu da təbii ki, məktəblərin həm bilikləri mənimsəməsinə, həm də psixologiyasına təsirsiz ötüşmür. Sıradakı süjetimizdə elə pandemiyanın zərur etdiyi onlayn dərslərin şagirdlərə təsirini araşdırmışıq. Bir tərəfdə 10 aydır həsrət qaldığımız ənənəvi təhsil. Digər tərəfdə isə şagirdlərin, müəllimlərin, hətta valideynlərin belə uyğunlaşa bilmədiyi onlayn dərslər. Fərq göz qabağındadır. Onlayn dərs uşaqlar keçə bilmirlər, qavraya bilmirlər, müəllimi düzgün başa düşmürlər. Birinci sinifləri vaxtı çox çətindir. Çox vaxt görürsən ki, müəllim danışır, uşaq başqa, fikri başqa yerdədir, ya yatır, ya yuxuluyur. Bir ildən çoxdur dünyanın cəngini alan COVID-19 pandemiyası hazırda distant təhsili seçim yox, zəruri edib. Zərurətdən doğan məcburiyyətin zərər çəkənləri isə şagirdlər. Əsasən də məktəb həyatına pandemiya dövründə qədəm qoyan birincilərdir. Nəzərə alsaq ki, 2020-ci ildə birinci sinifə gedən 165 min şagirdin məktəbə qədər təhsili də onlayn qaydada keçirilib, bu zaman onların gələcəkdə məktəb həyatına uyğunlaşmasının çətin olacağını deyə bilərik. Bizim birinci sinifdə təhsil alan şagirdlərimizin ilkin oxu, yazı, anlama, dinləmə vərdişləri yoxdur. Bununla bərabər onlar siniflərdə və auditoriyalarda oturma vərdişlərinə, müəllimlə ünsiyyət, davranış qaydalarına malik deyillər. Evlərdə onlayn dərslərdə oturan zaman onlar müxtəlif ölçülü stullardan, divanlardan istifadə edirlər. Monitorinqlər göstərir ki, şagirdlər arasında çox böyük sayda onurğa sütunu əyilib. Ekspertlər deyir ki, ölkəmizdə distant təhsilin həyata keçirməsi prosesində hələ də müəyyən boşluqlar var. Beynəlxalq təcrübə bunu göstərir. Beynəlxalq təcrübədə tövsiyə olunur ki, onlayn dərslərin müddəti 20 dəqiqədən artıq olmasın və onlar arasında məsafə ən azı 30 dəqiqə olsun. Amma Azərbaycanda mart ayından bəri tədris edilən onlayn dərslərin müddəti hətta 3 saat, 4 saat olur. Dərslər arasında demək olar ki, fasilə ya olmur ya da çox cüzi olur. Xüsusən ibtidai sinifdə təhsil alan şagirdlərin uzun müddət ərzində müxtəlif ölçülü monitorların qabağında oturması onlarda 70%-ə qədər görmə pozuntusunu ortaya çıxarda bilibdir. Psixoloqlar bildirir ki, distant təhsil uşaqların nitq bacarığına, sosial münasibətlərinə, ümumilikdə cəmiyyətə adaptasiyasına da mənfi təsir göstərir. Onlarda diqqət problemləri, qavrama problemləri, məntiqdə problem olacaq. Uşaqların belə deyim, oyun bacarıqlarını, məntiqi təfəkkürün inkişafına, onların dostluq əlaqələrinin genişlənməsinə böyük mənfi təsirləri özünü göstərəcək. Soyuqqanlı bir münasibət yaranacaq dostlarına qarşı, eləcə də müəllimlərinə qarşı. Onlayn dərslərin təsirləri bununla da yekunlaşmır. Bəzən dərs prosesinə valideynlərin yersiz müdaxiləsinin də qurbanı məktəblər olur. Bu isə şagird-müəllim münasibətlərinin pozulmasına gətirib çıxarır ki, nəticədə bu cür xoşa gəlməz hallar yaşanır. Filosof deyə bilmir deyə. Onlayn dərsi valideyn nə qədər ki dərs kimi qəbul etmir, onun övladı da onlayn dərsə ciddi yanaşmayacaq. Valideynlərin kənardan məsələnin, misalların cavablarını deməsi. Bugünkü gündə siz müdaxilə eləyib uşağınızı yüksək bir nəticə əldə eləməsinə nail ola bilərsiniz. Summativlərdə həmin nəticələr aşağı olanda uşağınız daha böyük sarsıntı yaşayacaq. Ekspertlər deyir ki, bu cür halların yaşamaması üçün onlayn dərslərdə iştirakla bağlı hüquqi baza yaradılmalı. Dərsin normal axınını pozan şagird və valideynlərə qarşı hüquqi intizam tənbehi tətbiq edilməlidir. Aynur Etibar qızı, Rahil Bəhluzadə, ATV Xəbər.